Videoya keçməzdən əvvəl videonu bəyənməyi unutmayın. Videonu hazırlamaq saatlar alsa da, videonu bəyənmək saniyələr alır. Keçək videoya. Bu şəxslər qapalı məkanlara buraxılmayacaq. Gələn il fevralın 15-dən sonra vaxtı keçmiş COVID-19 pasportu ilə qapalı məkanlara giriş qadağan edilib. Axaraz xəbər verir ki, bunu Prezidentin köməkçisi Prezident Administrasiyasının İqtisadi Məsələlər və İnnovativ İnkişaf Siyasəti Şöbəsinin müdiri Şahmar Mövsümov Nazirlər Kabineti yanında operativ qərargahın dekabrın 28-də keçirilən brifingində çıxışı zamanı deyib. Onun sözlərinə görə hazırda müəyyən yerləri yalnız COVID-19 pasportu ilə daxil olmaq mümkündür. Ancaq vaxtı keçmiş COVID-19 pasportu ilə həmin məkanlara daxil olmaq mümkün olmayacaq. Bu məhdudiyyətlər.